son acını edirdi o gün xətmül-ənbiya. Yığıb hamını buyurdu, bu cür vəhy edib xuda, mən kimin mövlasıyam, əlidir ona mövla. Bu cür düşdü tarixə o Qədir Xum səhnəsi. Şiyə olan həyatını gərəkdir sürə düzgün, o nəfsinə qul ola, deyil bu əsla mümkün. Mən ən xoşbəxt insanam şiyə olduğum üçün, olub vilayət mənə Allahımın hədiyəsi. Sirat əl müstəqimdir, əlbəttə Şahi Mərdan rükuda zəkat verməyin zikr eləyibdir Quran. Rəsulu qəbul edib, sən olsan da müsəlman, Əliyə məhəbbətdədir imanıvın səviyyəsi. Qul olmağım şərəfdir sənin kimi bir şaha, canım sənə fədadır, ərz eləyim bir daha, bizlər üçün ya Əli, dua eylə Allaha, lütf eləsin olaq biz, Məhdinin sərkərdəsi.